Salam hörmətli tamaşaçılar, ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördü əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev bir neçə ölkənin Azərbaycana yeni təyin olunmuş səfirlərinin etimad namələrini qəbul etdi. Hava hücumundan müdafiə bölmələri təlimlərə başladı, hədəflər məhv edildi. Füzuliyə ilk köç. Füzuli şəhərinə gedirik, öz evimizə gedirik. İlin sonuna kimi 10 min insan doğma yurduna qovuşacaq. Moskvanın mərkəzində partlayış səsləri eşidildi. Odessa limanını tərk edən ilk gəmi isə İstanbula çatdı. Bugün Prezident İlham Əliyev Kolumbiya Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Luis Fernando Quartas Ayalanın, Tacikistan Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri İlhom Abdurrahmonun və Koreya Xalq Demokratik Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Sin Hon Çxolun etimad namələrini qəbul edib. Bununla bağlı hazırlanan geniş reportajlara ATV Xəbərin növbəti buraxılışlarında baxa bilərsiniz. Hava hücumundan müdafiə bölmələrinin praktiki vərdişləri, zenit raket komplekslərinin idarə etmə bacarıqlarının təkmilləşdirilməsi və döyüş qabiliyyəti daha da yüksəldilir. Bu məqsədlə Ümumqoşun poligonunda bölmələrin döyüş atışları icra edilib. Təkmilləşdirilmiş S-125 2TM zenit raket komplekslərindən aşağı hündürlükdə uçan az sürətli və kiçik ölçülü hava hədəflərinin aşkar olunaraq praktiki şəkildə məhv edilməsi üzrə tapşırıqlar uğurla yerinə yetirilib. İşğaldan azad edilən ərazilərimizə böyük qayıdış davam edir. Bugün Füzuli şəhərinə ilk köç baş tutub. Köç kərvanı paytaxtın Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Bu sadə bir köç hazırlığı deyil. 30 il sonra vətənə, doğma el-obaya qayıdış hazırlığıdır. Digər Füzuli sakinləri kimi Hüseynovlar ailəsi də heç vaxt ümidlərini itirmədən səbirlə, inamla bugünü gözləyiblər. O gün bugündür. İldən sonra Füzuli şəhərinə gedirik, öz evimizə gedirik, beşlərimizə hazırlamışıq, yığmışıq, sabahlarım inşallah yola düşüb gedəcək. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə kömək olsun, prezidentimizə kömək olsun. Sevinə-sevinə hazırlaşırıq, yığırıq, indi gördüyünüz kimi yorqan, döşək, mebellər, belə yığırıq ki, biz də təzə evdə rahat şəraitdə yaşayaq inşallah. Hazırlıq işləri yekunlaşdıqdan sonra köç kərvanı Bakının Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Şükür bugünkü günə ki, övladlarımı yola salıram. Elə bir 4 dənə nəvəm, 2 dənə gəlinim, 2 də oğlum, 8 nəfər yola salıram indi. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bugün mən bacımı oğlun yola salıram. Biz də Füzuli sakiniyik. İstəyərdim biz də o torpaqlara qayıdaq tezliklə inşallah. Vətən torpaq elə bir şeydir ki, insanı bir dartır orada, çəkir. Bir cazibə qüvvəsi var. Uzun zamanı çıxmışam. Yox, mən indən belə ömrümü bəli, orada keçirmək istəyirəm. Qismət olsa inşallah. Heç belə deyə bilmirəm ki, necə mən bir sevinçliyəm ki, mən o yolu mən gedirəm rayona, öz yurduma, öz elimə, öz obama. Nə bilim, çox şükür, bu günümə çox şükür mənim, həqiqətən çox şükür. Hal-hazırda bugün bacım ki köçür, növbəti köçlərdə biz də varıq inşallah. Allah şəhidlərimizə rəhmət eləsin.
qazilərimizə can sağlığı versin ki, bugünü bizə yaşatdılar. Sağ ol, qalın gələn. Gözəl bir hissdir. Ondan gözəl hiss ola bilməz ki, biz 30 ildə həsrətini çəkdiyimiz torpaqlara geri dönürük. Buna görə də şəhidlərimizə Allahdan rəhmət diləyirik ki, yəni biz onlar vuruşublar, qanları, canları bahasına o torpaqları geri alıblar. Biz indi həmin torpaqlara geri dönürük. Ümumilikdə bugünədək Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarına 400-ə yaxın məcburi köçkün, keçmiş məcburi köçkün ailəsi 2000-ə yaxın insan artıq daimi məskunlaşdırılıb və ümumilikdə bu ilin sonuna dək 2000-ə yaxın məcburi köçkün ailəsi 10000-ə yaxın insanın öz doğma torpaqla, öz doğma el obalarında məskunlaşdırılması nəzərdə tutulur. Və biz əminik ki, bu proses irəliləyən aylarda, illərdə daha intensiv xarakter alacaq. 18 avqust 2023-cü il, tam 30 il sonra bugün nəhayət Füzuli sakinləri üçün vətən torpaq həsrətinə son qoydu. Onlar artıq öz doğma torpaqlarına yola düşürlər, həmin yerləri canlandırmaq, ikinci həyat vermək üçün. Qeyd edim ki, bugünkü böyük qayıdış çərçivəsində Füzuli şəhərinə 23 ailə 90 nəfərin köçü başlatacaq. Sadiq Məmmədov, Kamran Soduyev, Rövşən İlyasov, ASTV Xəbər. Tərtərin Talış kəndində 30 ildən sonra ilk körpə dünyaya gəlib. Cəmalovlar ailəsində doğulan körpəyə Zəhra adı verilib. İki oğul övladından sonra dünyaya göz açan Zəhra ailəsini və yaxınlarının sevincinə səbəb olub. Xatırladaq ki, Talış kəndinə köç bu ilin mart ayında reallaşıb. Kənddə hazırda 20 ailə yaşayır. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onların sayəsində biz bu torpaqlara qayıtmışıq, Qarabağ torpağına, Talış kəndinə qayıtmışıq. İşğaldan azad olunmuş torpaqlarda, Talış kəndində 30 ildən sonra körpə səsi gəldi. Zəhra balamız dünyaya göz açıb. Zəhra balamız bu torpaqlarda olduğunu hiss etdiyi üçün çox sakitdir. Yəni biz də çox sevinçliyik, qürurluyuq. Öz evimizdə körpə səsi gəldi. Masallıda Vətən Müharibəsi qəhrəmanı, Şəhid İntiqam əsgərlinin xatirəsi anılıb. Yaşasaydı 33 yaşı tamam olacaqdı intiqamın. Video materiala nəzər yetirək. Silahlı qüvvələrin Şəhidi İntiqam əsgərlinin anım tədbiri onun adını daşıyan Masallı Şəhər 3 nömrəli tam orta məktəbdə keçirilib. Çıxış edənlər intiqam və onun kimi qəhrəmanların 44 günlük vətən müharibəsində göstərdikləri şücaətdən danışıblar. Ailə üzvləri xatirələrini bölüşüblər. Bugün intiqamın cənnətdə olan doğum günüdür, yəni 33 yaşı tamam olur. Amma 30 il yaşadığı müddətdə intiqamı bir zədəvat günü eləyə bilmədik. Sanki intiqamım bunun üçün yaşamışdı. İntiqamımın ilk gündən xalqına məhəbbəti gücdüydü, Allaha inamı gücdüydü, dövlətinə hörməti gücdüydü, bir də düşmənə nifrəti gücdüydü. Yoldaşımdan mənə iki övladı əmanət qalıb, onlarla birlikdə inşallah atasına layiqli bir övlad yetişdirmək vətənpərvər olunun kimi bir övladlar olarlar. İntiqam əsgərli 44 günlük vətən müharibəsində sona qədər vuruşub. Noyabrın 9-da Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Vətən uğrunda cəsur döyüşçü Xocavəndin, Kəlbəcərin və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunan İntiqam əsgərli vətən müharibəsi qəhrəmanı Fəxri adına layiq görülüb. Masallı şəhərinin mərkəzi küçələrindən biri və şəhər 3 nömrəli tam orta məktəbi hazırda onun adını daşıyır. Pərvanə Nəhmədqızı, Günay Sevinc, Əntiqə Fərəcova, ASTV Xəbər. Moskvanın mərkəzində partlayış səsləri eşidilib. Rusiya paytaxtının mərkəzi dron hücumuna məruz qalıb. Bu arada Reuters agentliyi rəsmi Vaşinqtonun Danimarka və Niderlanddan Ukraynaya F-16 qırıcılarının göndərilməsinə icazə verdiyi barədə məlumat yayıb.
Moskva növbəti dəfə dron hücumuna məruz qalıb. Rusiyanın hava hücumundan müdafiə qüvvələri paytaxta hücuma cəhd edən pilotsuz uçuş aparatını vurub. Bu barədə Moskva meri Sergey Sobyanin məlumat verib. Dronun qalıqları Expo mərkəzinin ərazisinə düşüb. Nəticədə mərkəzin pavilyonlarından biri zədələnib. Rusiya Müdafiə Nazirliyi məlumatı təsdiqləyib. Nazirlik bu insidenti terror hücumu cəhdi adlandırıb. Vurğulanıb ki, Rusiya paytaxtına hücum cəhdinə görə Ukrayna məsuliyyət daşıyır. Hücumla əlaqədar Moskvada 4 hava limanının işi müvəqqəti dayandırılıb. ABŞ, Danimarka və Niderlanddan Ukraynaya F-16 qırıcılarının göndərilməsinə icazə verib. Təyyarələr pilot hazırlığı başa çatdıqdan dərhal sonra göndəriləcəklər. Bu barədə Reuters agentliyi məlumat yayıb. Rəsmi Vaşinqton, Danimarka və Niderlandı rəsmi şəkildə əmin edib ki, Ukraynalı pilotların təlimi başa çatan kimi bu təyyarələrin Ukraynaya təhvil verilməsi üçün bütün lazımlı rəsmiləşdirmələrin təsdiqi sürətləndiriləcək. Belə ki, Danimarka və Niderland bir müddət əvvəl belə təminat tələb ediblər. Bu arada taxıl sazişi başa çatdıqdan sonra Odessa limanını tərk edən ilk gəmi İstanbula çatıb. Hong Kong bayrağı altında üzən yük gəmisinin İstanbulun cənubundakı anbarlı limanında lövbər salması gözlənilir. Sözü gedən konteyner gəmisi avqustun 16-sında Odessa limanından Ukraynanın açdığı müvəqqəti dəhlizlə yola düşüb. Gəminin göyərtəsində ərzaq da daxil olmaqla 30 min tondan çox yük var. Qeyd edək ki, yulun ortalarında Rusiya taxıl sazişini uzatmaqdan imtina edib. Ötən həftə Ukrayna sazişin ləğvindən sonra limanlarda qalmış yük gəmilərini azad etmək üçün Qara dənizdə müvəqqəti humanitar dəhliz açdığını elan edib. Xavər Əliyev, Rövşən İlyasov, ASTV Xəbər. Kanada'da meşə yanğınlarının miqyası genişlənir. Şimal-qərb ərazilərində güclü alovun sürətlə yayılması fövqəladə vəziyyətinə elan edilməsinə və Yellowknife şəhərinin avtomobil hava yolu ilə boşaldılmasına səbəb olub. Ümumilikdə 1054 aktiv meşə yanğını qeydə alınıb. Britaniya Kolumbiyası əyalətində 80-ə yaxın insan ekstremal yanğın səbəbindən müvəqqəti sığınacaq məntəqələrinə yerləşdiriliblər. Yanğınların qarşısını almaq üçün təcili yardım maşınları göndərilib və texnika cəlb olunub. Şəhərdəki yanacaq doldurma məntəqələrində və şəhərdən kənarda uzun növbələrin yarandığı barədə məlumatlar var. Yüzlərlə insan təcili hərbi evakuasiya uçuşları üçün sıraya düzülüb. Hindistanda musson yağışlarının fəsadları artır. Pəncab ştatında Vakra və Ponq su anbarlarından böyük həcmdə suyun buraxılması geniş miqyaslı daşqına səbəb olub. Ətraf ərazilərdəki yaşayış məntəqələri su altında qalıb. Yüzlərlə sakin evlərini tərk etməli olub. Himachal Pradesh ştatında da vəziyyət ağır olaraq qalır. Burada daşqın və torpaq sürüşmələrində ölənlərin sayı 80-i keçib. Onlardan 10 nəfərin cəsədini dağıntılar altından çıxarmaq mümkün olub. Davam edirik. Beynəlxalq Azərbaycan Muğamı və Musiqisi günü münasibəti ilə Bakı Gənclər Mərkəzində Şərq Gecəsi adlı konsert proqramı baş tutub. Konsertdə gənc muğam ifaçılarının çıxışları ilə yanaşı rəqs performansları da nümayiş olunub. Tədbirin əsas məqsədi Azərbaycanın musiqisinin incisi olan muğamı gənc nəslin nümayəndələri arasında inkişaf və təbliğ etdirməkdir. Xalq artisti Müslim Maqamayevin anadan olmasının 81 ili münasibəti ilə Fəxri Xiyabanda məzarı ziyarət olunub. Mədəniyyət və İncisənət xadimi etdiyi tədbirdə Maqamayevin Azərbaycan mədəniyyətinə verdiyi tövbələrdən söz açılıb. Onun sənət yolundan, insani keyfiyyətlərindən danışılıb. Çıxış edənlər sənətkarla bağlı xatirələrini də bölüşüblər. Elə olur ki, ildə bir neçə dəfə gəlirəm. Əvvəllər sağlamlığım mənə daha tez-tez. Demək olar ki, hər ay ən yaxşı halda 2-3 dəfə bax çəkməyə imkan verirdi. Amma bu dəfə mütləq gəlməliydim. Çünki onsuz nəfəs ala bilmirəm. O həmişə ruhən yanımdadır. Bir saniyə belə ayrılmır. Arzu edirəm ki, həmişə yanımda olsun. Onun bariton tembiri əbədi olaraq yaddaşlara həkk olub. Erkən bu dünyadan köçməsi böyük bir kədərdir. Amma nə qədər ki, onun musiqisi, Azərbaycan mahnısı səslənir, o bizim qəlbimizdə əbədi yaşayacaqdır.
qardaşımızın dostlarından birisi olub evimizdə. Bəlkə də ilk öz mahnılarını bizim evimizdə çalaraq oxuyardı. Bizim yaradıcılığımıza deməli Müslüm Maqamayev bilirsiniz, həqiqətən də çox böyük diqqətlə yanaşırdı. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Sağ olun, salamat qalın.